Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xərçəng xəstəliyindən əziyyət çəkən əməkdar artist Tünzali Əliyevanın son halının görüntüləri yayılıb. Ola yazır ki, 30-cu dəfə kimyoterapiya qəbul edən aktrisa prodüser Tarix Əliyevin sosial şəbəkə hesabında açdığı canlı yayıma qoşulub. Onun saçlarının, qaşlarının və kirpiklərinin tökülməsi diqqətdən qaçmayıb. Qeyd edək ki, ötən günlərdə sənətçinin səhhətində yenidən problem yaranıb. Onun sümüyündə və ağciyərində törəmə aşkarlanıb, Allah şifa versin, amin, amin.